Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Abşeron rayonu Məhəmmədlik qəsəbəsində yol kənarında 2 sot yarım torpaq sahəsində 3 otaqlı həyət evimiz satışa çıxıb. Super təmirli, tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub, qoşa daşla tikilib, rahatlıqla həyətinə 3-4 dənə maşın girər. Kommunallar çəkilib, sənəd evində torpağında kupçasıdır. Qiymət 98.500 manatdır. Sənədləri tam qaydasındadır. Sağda teras yerləşir. Maşallah terası böyüdü. Keçi evin içərisini sizə təqdim edim. 3 otaqdan ibarətdir. Solda qonaq otağı yerləşir. Qonaq otağının pərdəsi vurulub, hazır lüstrası da asılıb. Gir yaşa evdir. İstilik sistemi kombidir. Sağda mətbəx yerləşir. Mətbəx mebeli satış zamanı qalır və pərdəsi də vurulub, lüstrası da hazırdır. Terasa da çıxışı var buradan. Keçi evin sağda bir yataq otağıdır. Yataq otağının zövqə uyğun hər yataq otağının özünün pərdəsi asılıdır. Lüstrası da vurulub. Hazırdır. Gir yaşa. Təcili satılır. Sənədləri tam qaydasındadır. İpotekaya da yararlıdır. Qiymət 98.500 manata deyilir. Endirim olunacaq səhifəmizdən gələn alıcıya. Tələsin qalan ev deyil.